2023-cü ilin ötən dövrü ərzində Azərbaycanda inflyasiya rəqəmləri yüksək olaraq qalır. Sona çıxılan rəqəmlərə əsasən, inflyasiya səviyyəsi iki rəqəmli göstəricidir və 11% ətrafındadır. Bu sözləri Baku WSA açıqlamasında iqtisadi ekspert Rəşad Əsrov bildirib. Ekspert əlavə edib ki, əmək haqqı, müavinət və pensiya ilə dolanan sosial qruplara baxmış olsak, hissedilən inflyasiya bu şəxslərə daha çox təsir edir. Çünki bu şəxslər daha çox ərzaq La gündəlik tələbat məhsulları istehlakçılardır. Ona görə bu məhsulların qiymətləri bahalaşıb. Belə olan halda sosial siyasətin parametrlərinin yenidən dizayn edilməsi ilə bağlı zərurət yaranıb. Bu istiqamətdə proqnozlar verərkən bir neçə məqama diqqət yetirmək lazımdır. Birincisi pensiyaların artırılması məsələsidir. Pensiyaların artırılması əmək haqqının Əmək haqqında qanuna uyğun olaraq məcburi xarakterlidir və bu il yanvarın 1-dən etibarən əvvəlkilərin orta aylıq əmək haqqının artım faizinə uyğun olaraq 11% ətrafında pensiyalarda artımlar ediləcək. Gözlənilir ki, inflyasiya səviyyəsinə görə minimum pensiya da müvafiq dəyişdiriləcəksin. İkincisi əmək haqqlarının artılması məsələsidir. Büdcənin hazırda məlum olan parametrlərindən görünən budur ki, dövlət segmentində əmək haqqı fondu 5 milyon manata və ya 500 milyon manata yaxın və ya 5% ətrafında artırılar. Büdcə sənədi para, e, parlamentə daxil olandan sonra vəsaitin hansı məqsədlə sərf ediləcəyi tam məlum olacaq. Bu vəsait həm əmək haqqlarının artırılması, həm də təhsil sektorunda sertifikatlaşdırmadan keçən işçilərin maaşlarına əlavələrə, həm də işxaldan azad olunmuş ərazilərdə yeni dövlət strukturlarının formalaşdırılması və maliyyələşdirilməsinə sərf oluna bilər. Büdcə sənədi qəbul olunana qədər bir neçə mərhələdən keçəcək. Üçüncüsü məsələ minimum əmək haqqı ilə bağlıdır. Minimum əmək haqqı səviyyəsi artırılarsa, bu həm özəl sektor, həm də dövlət sektoru üçün keçərlidir. 10 faiz ətrafında bu göstəricinin artırılması ehtimalı var. Belə olan təqdirdə özəl sektorda da minimum əmək haqqı məcburi artacaq. Lakin özəl sektorda çalışan və minimum əmək haqqından artıq məvacib alanlarla bağlı məsələ isə bazarda tələb-təklifə bağlı yaranmış faktorlara formalaşır.